Muşağıt biz. Gəlir də, skorudur, onu skorsuz yoxdur. Ay sağ ol, məsələ yox. Skoru gələndə, deyin də. Pis şeyə qaçırsınız, yaxşı şeyə qaçmırsınız. Ay bala, ağlı var, gözü var. Niyə keçir qabağa? Sizə eşşəyin üstüdür, sizin cəmaatın yaxınıdır, canı yanır. Sizin qohumunuzun başı yansaydı burada. Heç kəs eşşəy deməz. Keçib qabağa, dayanıb orada elə. Qatar gəlir, görmür? Bax sual verəsən. O şimdi olmayardı. Ona zəhcələr telefonu götürə bilər dəyərsən. Bu nəzarətçisiniz, bu sizin işiniz. Bu mənim qatar gəlir. Mənim də işim deyil, sizi tənqid eləmək. Amma siz də işiniz deyil ki, mənim işimə qarışma. Mənim işimə sizin işə qarışma. Olmaz, siz skoru çağırın, cəmaat gəlsin, baxsın da, öyləsi deyil ki, günahkardır, siz atın metronun altına. Deyəmişik, skoru gəlir, olmaz mı sizin? Cəza yoxdur. Gəlirəm, sən keçdiyəm. Gidək. Davət çıxın, davət çıxın. Qadaşdır, mən jurnalistəm, siz metropolitan əməkdaşısınız, qadaşla, mənim neyinlə, davayla danışın. İcazə yoxdur, mədəni qayda qalınlar. Davranış qadınca bir şeydir. İcazə yoxdur, çəkilişlər, əhsəl. Mənim soruşum ki, icazə almaq o başqa məsələdir, davranış qadınca bir şeydir. Xayşə. Keçin, oradan keçin, brat. Hava gəlsin, qardaşlar. Keçin, oradan keçin. Keçər, keçər. Nə oldu sən? Metro keçəndə güzgü çox yaxın durur. Sevdirdə bir güzgü çox yaxın durur. Keçin, aşağı, keçin, Qardaş, hara, hara, hara. Bəs, çox oldu. Qardaş, sənə bir dəqiqə. Gözdə də bir dəqiqə. Gözdə də. Jurnalistəm, necə hadisə baş verir? Jurnalistəm, olacağım, mənim olsun. Gözdə də. Neynirəm ki, mənim olsun? Gözdürəm, oturmurdu, mənim çəkdim. Videomu çəkirəm da. Da biz ne? Gözdə də. Yaxınısınız siz? Hadisə başlayır, mən sizi çəkmirəm. Hadisə başlayır, özü olayıb da. Niyə keçmir qırağa? Qatar gəlir, görmürsən? Siz nəzarətçisiniz də, siz çəkməlisiniz. Mən nəzarətçiyəm, demişəm də, çəkilmir. Fusur da, sizdən də deyək, sizdən nə marağı var? Çəkmə, icazə yoxdur. Yox, sizdən nə marağı var ki? İcazə yoxdur. Siyo, get metropoliten rəisi var, icazdan sonra gəl çəkilir. Metropoliten çəkmirəm ki, mən hadisə başlayır, mən cəmaatı çəkirəm. Olmaz, siyo, yığışdır onu.